Salam dostlar, necəsiniz? İnşallah yaxşısınız, biz de şükür yaxşıyam. Dünənləri hər yeri təmizləmişdim, bir dənə bu stolu təmizləməmişdim. Bunu da hərdən sürtürəm. Zifinən, ya bir dənə qapaq şovuyla. Bir dənə bu qalmışdı. Normalde böyle dərin təmizlik eləyəndə bir yerə girərsə geçə təmizlik içi gəlir. Mən kuhnaya girim, dərman içi gəlir. Dünən ki, o yağ çözüzüyle heç yeri təmizləməyərdim. Elədim, bilmirəm. Onsuz düzdür. Qalan şıqafdan çox şıqafı domistosla elədim. Ama yani, en azından bir neçəsində istifadə elədim deyə onlardan da gəlir. Hələ içlərini açıb örtdükcə biraz düzdür. Təbii bir müddətdən sonra keçib gedəcək. Ama indi hələ ki, kuhnadan gəlir. Aysildə biraz xəstəliyi var deyə heva pişi götürə bilmir, ürəyə bulanır. Buranı da cif bir de qapalı şoku ile sürtdüm. Böyle bir de sol sol eləyəm. Böyle ki köpüğü çıxsın üzere. Götürüm köpüğünü. O günkü vlogumda ışıqlama içine aldığım klonkada altı yapışqanımı deyirsiniz. Klonkalar düzdü. Belki de var. Belki de araştırsaydım tapardım. Magazinlerde olmasa da internetde, Wildress'de ya haradasa tapa bilərdim. AliExpress'də yaxşı belə bir şeyler var, ama orada da uzun müddətə gəlir. Ora girməyə ehtiyac yoxdur. Ama ağlıma bu gəldi. Bu da bahadır da, yani ben bundan bunu mən 800 rublə almışam, bir dənəsini. Bunun elə bir dənəsi bir dənə o şkafa getdi. Bir cür neçə dənə mən 800 rubllər verəm ki, bu şkafların içində görərdim. Ama ən yaxşısı bunlardır, həqiqətən də yapışır şüşə kimi. Durur, üstündə heç nə bilinmir ki, yani klonka salınıb, şkafın həm öz rəngində olur, həm də ki, qəşəng olur. Amma bu da bahadır. O birisi yapışqanlardan da bilmirəm. İndi bizim otağı istəyirəm, başlayayım bizim otaqdan. Bizim otağın işi asaddır. Pərdənin əslində fikirləşdim, yumaq olsun. Bir baxdım ki, mən təzəklərdə o pərdəni yumuşam. Pəncərələr amma əslində biraz yumaq lazımdır. Çox da çişlənməyib, amma yenə nə qədər olmayıb. Bundan da sonra havalar soyuyacaq, bilirəm ki, heç yox bilməyəcəm. Ama istəyirəm hədə, yuyam. Bizim otaqda elə də bir iş yoxdur. Paduşkalarımızı, yorğanımızı atmışam, havalansın. Belə pəs belə atdım, yuyulmağı. Doğrandı gəlin, bir əl gəzdirim. Sonra çəkək, olursa otaqlar. Əslində dediyim kimi, zalı bir yerlər təmizləyib. Xalça salmaq istəyirəm ki, soyuqdur, yerə ayağımızı qoyur. Mən tapışqadayım, uşaqlar bəzən naski deyirəm, geyinirlər, bəzən də naskisiz gəzirlər. Ona görə soyuqdur yer. Mənim səsim 100% sizə lap zəif gəlir, biraz da uzatdım indi səsimi. Səsimdən şikayət edənlər yenə var. Mən inanırsınız ki, həqiqətən də neyiniyim. Montajda da səsini artırıram polumu. Burada da bilmirəm, indi normal danışıram, düzdür indi, burada 100% uzaqdaydım, səsim əgün ki, lap zəifdikdi. Bir də fikir verirəm, məndə düzdür, belə burada da, belə aşağısında da mikrofon var, kameranın üstündə də mikrofon var. Ona görə mən həmişə arxa kamera ilə çəkəndə mən fikir verirəm, səsim güclü çıxır. Yəni, arxa kamera ilə nətəri özümə çünki tuturam. Yox, onda belə baxanda arxada olaraq kamera. Bilmiyorum, nəsə telefon özümə yaxın olur, nəticə onda səsim güclü çıxır. Amma belə zəif çıxır. Kofim də yarısı qaldı, durmuşum, stol təmizləmişəm. Hə? Qalqa stol et, bəni soğuk. Bilmirəm. Üstlərində etiketləri var da, üstlərində deyəsən olmalıdır. Diversi şəmpəni izləyət. Oy, dünən... Sən neyə sən ki? Sonra bizə satasan o dərmanları. Dünəndən dərman şıqafını açıb, dərman şıqafındakı bütün dərmanların qiymətlərini bizdən soruşur. Bilmirəm, neyin yeri, nə fikirləşir o dərmanları. Attək acır özünə, bizə mi satacaq, nə fikirləşir bilmirəm. Burada da kekslər var, Orxanın işindən kollektiv. Belə. Şəkən çəkmişdim, buraları qoyaram. Orxana hədiyə olaraq vermişdilər. İnanırsınız ki, bunu pişirən, niyə bir normal, bunu insanlar pul verir. Sən bunu əziyyət çəkirsən, pişirirsən, bu xəmirin normal elə da. Bilməm, daş kimi belə çox
Yani keks xəmirindən başqa hər şey oxşuyur. Yani iki dənəsini uşaqlar dadına baxmaq üçün qırdılar. Sonra o iki dənə soğunda qırağından mən bir də krem, krem də çiz kremdir. İşte o dünəndən də işdə qalıb, ev artıvası duruyor. Heyfi gəlir adamın, belə həm də gözəliyi. Amma yox, yeyləsi, qəti yeyləsi deyil. Hə? Biri var ki, normal biraz pis keksi olar, boyadı yer, yenəsə yox. Daş kimi bir, elə bir ki, bir çörək xəmrinə eləyib qoyublar ora, daş kimi preslənib. Heç yaxşı deyil. Ona görə də dünənlər bunu yiyə bilmədilər deyə, Aysel keks istədi. Hə, vaxt da eləyib, bir dənə də keks yəqin ki, pişirərəm. Pedagoniklər çiklidir, çünki baxın, bu burada pərpərən yetişmiş deyə, iki dənə. Onlar gözlədim, toxumladı, bir dəfə toxumunu yığdım. Sonra da qoydum, dedim, tam qurusun, içlərində nə toxum var, torpağa tökülsün. Burada da bir dipcəyim vardı, bunu da gətirdim. Bunlar da çox materialları pisdimi, ya burada pastayanı gün vurur bu tərəfə. Əl vurursan, qırılır dipcək. Belə saxlamışam. İndi bilmiyorum, gələn Allah qoysa bəlkə dəyişərim dipcəyini. İndi paketə püçdüm, dedim, həm yağış yağır, buradan vurur palçığı, mənim pəncərələri çiklədir. Həm də belə örtülsün, qalsın, ki qırılıb dağılmasınlar gələnlə. Yaya kimi Allah qoysa yaşasaq, görərik, baxın. Hamısı bunların sıran şeyləridir, palçıqlarıdır. İndi buradan da belə torpağı çoxuydu, belə pülədim ki, uçsun geçsin, gəldi doldu içəriyə. Getirim, yiyim pəncərəni. Əslində pəncərə çikli deyil. Göstərdiyim aşağı hissədən başqa. Bitti. Otaq təpədən dırnağa. Bu pastellərimi yenə saldım. Bu pastellər əsl qış pastelidir. İndi havalar soyuyub deyilə saldım. Çünki belə çox isti verir adama. Yorğanı da attım, yiyorsun. Burada bu belə öz yun yorğanımı saldım. Biraz nəsə deyəsən, iridir razmelinə görə. Ya da tam oturmayıb hələ içinə. Elə pərdən dediyim kimi yumadım. Belə hər yeri sildim tozlarını. Tozları bir bəlkə də 4 dəfə, bəlkə də yox, 4 dəfə, hələ 4-dən də çox almışam. Polları bir 4-5 dəfə silmişəm. Hər yeri sildikcə toz sökür. Ayda pasteli saldırsan yenə toz sökür. Neçə dəfə təkrar-təkrar sildim. Güzel. Qapını örtək çıxaq. Mən işlərimi yarımçıq qoydum. Kəldim qutluya. Birdir, iki iş deyil. Yemək pişirməmişim. Dünəndən borşum var biraz. İndi bir şeylər fikirləşir. Bir salat var, Cezar. Aydan yeyir. Həyətə yolluyorum. Dedim, cəsində biraz hava alsınlar. Ay, dərmanlardan istifadə edirəm 2 gündə. Aysildə o iyiləri ucu götürə bilmir. Ürəyə bulanır. Düzdür, böyük nəyə də istifadə edilməmişəm. Bir dənə burada istifadə edilməmişəm. Onun da iyisi. Burnunda qalır, ürəyə bulanır. Dedim, həm çıx burnun havası, iyisi təmizlənsin. Məndə bütün hər yerin belə pollarını bir sildim. Uşaqların otağı ilə bizim otaq təmiz qutardı, pəncərəsi, belə hər şey. Uşaqların otağından yenə bir paketdə zibil çıxartdım. Haradan yaranır, mən özümdə bilmirəm. Hələ şoxdayım. Nəyəsə, ondan otağı bitdi, amma xalçasını salmadım. Çünki cilinlər çıxırlar, hər varlığı sildim ki, yenə də təmizdən çiklidən təmizə aparmasınlar. İndi cəsindən bir dənə silərəm, sonra xalçasını salaram. Dediyim kimi, indi biraz burada işlərimi görürüm. Uşqaları da saxlarım, atmışsam. Eşinci sənin əlində bir şeylə. O şu tarakada da qorb qabağını yeyir. Borç istedim, bitirsən. Onu da geçin, yiyin tez. Salfetka və salfetka da şeyə yapışır, şıqaba. Bu da qırıldı, şu. Apar, bizi bilə. Rapşqa, palıçqa, palıçqa. Yağın portu. Hə,
Oranın da işine yarayır. Kileyi karşımakta. Ortak planca koymuşam. Şimdi şkafa düşmezsen. Safa sana bir yerde şkafa akıp. Yağmur. Korkamçı şkafın özün üstüne aktarır. Ama çekti. Şirəsi bir banka var mıydı? Onunla keks hazırladım. Asil kakao istediği için kakao verdim. Bir qurtumluqda böyle kaynar su keksə, bisküvitə belə atanda. Mən çox böyle kekslərdə çox yumuşaq, geçen yürüyür. Bunu tökürəm, çörəyim hələ pişməyib içəndə. Dursun. Burada da ətli qutab. Əti var, çox azdır. Yəni bunu çıxartdım, bir iki dənə pişirim. Çörək xəmirimlə. Özdür, durucudur xəmirim. Mayalanıbdır, amma heybis yox. İki dənə hazırayım onu. Keks pişdi. Listindən çıxartmıram hələ. Orada özünə gəlsin. Bunları da qoydum bura. Evə gəlinə yaxın Orxan uşaqları pişirərəm. Çünki böyle bir şeydir ki, o dəqiqə yeyilməli də istisdir. Gelmişimi görürüm, oturup bayatını gözlürüm. Demek olar ki, düzdür, özümde biraz yemek yedim. Sonra çay içtim. Biraz da geç, yubada yubada oturmuştum ki, eve gelen olar. Yani pişirim hazır, sonra başlaymış ama. Yox, yaxşı da içime gelmiş. Şaklarını da otağını yaşdırdım. Xalçasını saldım. Bu kadar. Ay. İndi evde değiller diye. Elədim. Bayatdan salmırdım ki, o girirlər, çıxırlar. Ama indi saldım hayatlarla. Ola gələnə kimi zaldayım. Qutararam. En sevdiğim iş. Bir xalçaları yerden yığışdırdığım gün çok hoşuma gəlir. Bir de o yığılmış xalçanın yeniden yere serdiğim gün. Sizden bir yerde serim bunu. Oy. Ben deyilsin sərə bilməyəcəm. Çünkü tripodu gətmədim. Kuhnadadır. Təkəlli de alınmır. Oy. Her yeri geçer, təmizlədim. Stollara kimi, uy, yıxılmışdım. Stolların da tozunu aldım, bir stolları da elə belə sildim üzdən. Yani böyle tozunu, yani dərinlə şampunlayıb paraşoklamadım. Her yerin tozunu aldım, polları bir, ya, bir neçə dəfə, 4 dəfə deyirsən, hə, 4-dən də bəlkə də artıq ama oh, bir elə bilən saymasın. 4 dəfə pulları silmişəm. Biraz indi belə gəzildikcə, hər şey tanıdıqca bunlar tam oturacaq. Gişey. Oh, şah xalca. Tapşıqası gəldim. Əvvəllər lap qəşəydi. Mamamın xaltaları, yani əvvəl belə bizim kimi salınmırdı da, indi ortalığa dekor kimi bütün dibdən dibə hər yer xalça olurdu. Bir neçə dənə xalça salınmırdı hər yerə. Onda lap hoşumuza gəldi. İşte bu kadar. Bitti. Nəhayət. Bitti deyim ya demeyim bitmedi. Aslında bitti çünkü bir şeydi. Bir dənə buranın pəncərəsi qaldı. Aslında göbülərdim, vaxtım da var. Elə də yorulmamışam ama
bunları günləri sökəcəm, dipçəklər boşaldacam. Ondan sonra yuyaram. Ona görə istəmədim təbii ki. Bir də qatıb qarışdırmaq aləmi. Dedim onda bilmiyorum səhərə ya da ki 1-2 günə olan da yuyaram. Təmiz dərsində. Prosedur günlər də sökülməlidir. Oca onu açmırlar. Hava soyulub deyə. Yenə çayımı hazırladım. Yaşıl çayımı gəldim. Yaxşı oturub gözləmədim heç kəsin evi gəlməyini. Bütün işlərimi gördüm, qutardım. Hələ evi gələn yoxdur. Oturdum stola söhbət edirik. Bir mən dayanmamışam, bir də paltar maşını. Biraz neçə dəfə sərildi paltar. İndi də yenə yüyülür. Orada da birazını çıxartmışam, hələ sərməmişəm. Belə keksim geçək oldu. Kakao da qatdım. Yəni normalda mürəbbə şirəsini hazırladığım heç vaxt qatmadım. Bu dəfə qatdım, 5-ci oldu. Uşaqlar elə gəldi evə. Tez su içməyə, nəyəsə bir şeylərə içirlər, tez bir qus eləyirlər, ağızlarını atdılar, hərəsi bir qusuq getdilər. Elə yaxşı oldu, mən də işlərimi qutardım. Hamı evə yığışanda o qutabda elə az olacaqlar, hər yer bir iki dənə ola olmaya. Bişirərəm o da böyle, belə geçsin günümüz. Baxır-baxır fikir verirəm, iş görəndə, işsiz nə qərdə, əvvəllər iş görəndə neyse bilmiyorum, dincələrdim. Bir stres atırdım. Amma indi neçə vaxtı fikir verim, baxır-baxır. Əslində stresə düşürəm. Bir şeylər sildikcə, yuduqca elə bir şey. Bilmirəm, nəsə belə. Bütün hər şey yadımanla düşür. Nəsə fikirə düşürəm. Stresə girirəm. Hər şeylə bulmaqıq. Beynimə min dənə şeylər gəlir. Hər bir şeylər, hər adamın dediyi söz, hər işdiyim. Bilmirəm, nəsə. Baxır-baxır belə olmuşam. Hələcə işimi görüb qutarana kimi həqiqətən normalda məsələn iş görəndə həvəslənirdim. İndi musiqiyyə doqlaq asım, asmayım, fərq yoxdur. Belə beynimin içi dolu olur. Hələcə evləyə yığışdırıb qutarıram, işimi görəm, məsələn yemək tüpçilərini bir şeyləri doğrayanda da. Allah axırımızı xeyir eləsin. Biz xəlif güyəmiz bozulur. Dünənlərdə elə mahnı oxumağım. Həqiqətən də o mahnı elə o momentə gəldi də. Nəsə düşdü elə. Elə sözümə də uyğun o mahnı ağlıma gəldi. Elə oxudum. Orasında hızlandırmışdım. Biraz da səs tonunu dəyişmişdim. Konsert vermiş oldum. Belə bəzi mahnı sözləri ürəyimizdə istədiklərimizi dilə gətirir. Uşaqları çağırdım, evə gəlsinlər. Burada bir dənə ev peyniri qoydum. Suya duz azalsın. Belə qutabın bir şeyin içində qoyanda biraz duzu az olanda yaxşı olur. Bir də holand peynirlə qatanda. Holand peyniri yoxdur, tək eləyəcəm. Onda Aysel biraz da ətlisini xoşlanmır. İndi ona görə qoydum, dedim istəsə bir-iki dənə də peynir eləyim ona. Ayaqla çörək pişirmişəm. Özüm bir balaca peynir çörək yedim. İsti çörək. Çox qaldı. Ona atım yaxşı bu şumara zeynli ki. O qar köhnə maşın. Artıq qaldı, marizini qatmasaydım, onu elə götürüb hansısa bir yerə xəmir yoğurub, onu iki dənə, üç dənə əldən çarsaydım. O orada pişirib köhnəlib qalır artıq, yeyilmir. Amma bunu atdım, bir dəfə çatıb böyründən qırıb supa atmışdım. Sup pişirmişdim, orada elə mənə qutarmışdı. İndi hansı bir axşam yeməyi çıxdı bu boyda işin gücün arasında, bir də yemək pişirmədim.
Bu aslında drajovoy xəmirdən olmur da, yəni. Bilirsiniz, yani, sörə xəmiri olduğu üçün sörə xəmirini hazırladım. Pendiri de yiyirsən. Ama ne ki bunu da çaktın? Stolu seçmedi. Oranı seçim. Stolda sandalye kara. Su. Su. Ne yiyiniz makraçını? Doydun? Hı? Ben istiyorum bu keksi bunu da. Beni onu yiyip sustun adı keksi yiyip. Öyle yediyorum. Ben bu dartsanım orada başıma bəladır. Götürürəm. Boyanda əsər olursa bu həmişə çayın üstünə tökülür. Ağzında qalan. Pişirmişəm, qutarmışam. Hamı yeyib, yığışdırmışam. Çay dəmləyirəm indi. Axşam-axşam qutab yeyib. Bəlkə çox adam belə yeməklər axşama salır. Bilmem, biz axşam yeyəndə belə şeyləri deyirik bəlkə. Çox qəbəhət iş görmüşük. Həmişə xəmir yeməkləridir, belə qutabdır. Mən hamısını gün ortaya sarıq. Sizlə sağollaşım burada. Vloqumu yaxşı bitirim. Bizdən bu günü bu qədər olsun. İnşallah sevərək və bəyənirik deyiniz bir vloq olar. Hələ bir səhər görüşək başlar. Bax, sən nə edirsən? İndi ağzıma girəcək köpük. Video. Videoda. Cid. Cid, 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 yox. Qaç, yox.